Uşaqlar, indi isə artıq quraşdırma prosesi bitdi və uzunmüddətli aktivlərimiz istismara verilməyə hazırdır. Burada belə bir nüans var. Biz gəlin yoxlayaq, görək ümumiyyətlə bunları buradan əsasındadan istismara verilmə varmı? Xeyr, yoxumuzdur. İstismara verdiğimiz zaman benim 99% Brest'te istifadə etdiyim, yəni bu tipli əməliyyatlarda net olması üçün, dəqiq informasiya apara bilmək üçün əl əməliyyatlarını istifadə edirəm. Hansı ki əvəzləşmədir, hansı ki istismara verilmədir, tarix qeyd etmədir, güzəştlərdir, bir şeylərə düzəliş verməkdir, deyək ki, qiymət səhvliyi olub, ona düzəliş verməkdir. Burada əl əməliyyatları və mühasibatlıq bacarıqlarını işə salıram. Yəni proqramın verdiyi xidmətlərdən yararlanmağı deyil. Çünki proqramın əsasnaməsi müəssisənin əsasnaməsi ilə birebir üstə düşməyə bilir. Yəni proqram ümumi bütün şirkətləri əhatə edir və necə olmalıdırsa o cür verir. Amma sizin şirkətin daxili norma və qaydaları və zaman anlayışı ona uyğun gəlməyə bilər və xətanı çox vaxt xəta kimi əldə edə bilərsiniz. Və biz nə edək? Əməliyyatlar, əllə daxil edilən əməliyyatlar bölümündə öz şirkətimizi seçək. İndiyə qədər heç bir əməliyyatımız yoxdur burada. Yeni sənəd yaradırıq. Sənədin tarixi belə ola bilməz. Çünki bizim əsas vəsaitləri bircə dəqiqə burada başqa nə nüans varsa ayın tarixini düzəltmişdimmi mən uşaqlar? Davam edək. İstismara verməni ayın 8-i. Biz məhsulu istismara vermişik. Əlimizdə olan məhsulları. Tərkibə qeyd eləyək. Uzun müddətli aktivlərin istismara verilməsi. Ondan sonra istədiyimiz əməliyyatlarımızı artıq apara bilərik. Hər sətr üçün, hər müxabirləşmə sətri üçün bir dəfə plus verməyiniz kifayətdir. Buradan nəyi əldə eləməliyik? Bizim qalığımız hardaydı? 113 nömrəli kapitallaşma hesabında. Biz onu hara verməliyik istismara? 111 nömrəli. Yəni əsas vəsait hesabına. Əsas vəsaitim artmalıdır. 111'in debiti və hani burada sizin əsas vəsait papkanız yoxdur. Görək 111'i vurduğum sub hesabları var mı? Xeyr, 111'in sub hesabları yoxdur. İndi əsas vəsaitlərimizi yaradaq. Papka, özünüzkiləri bilmək üçün demo, nömrə 3, MMC qeyd etdik və onun içərisində artıq əsas vəsaitlərimizi yarada bilərik. Biz necə gedirdi? Stop. Adlanmasına baxaq. Hə. İş masası istehsalçı Azərbaycan. Bəli. Harada var təşkilat? Bunu mu deyirsən? Hansı təşkilat seçmək istəyirsən onu? Lazımdır. Düşəndən sonra olacaq. Vurulma tariximiz bizim ayın 7'si oldu da, düzdür mü? Tamam. Yox, istismara verilmə tarixi 8-idir. Muspaspa çotu, vergi çotu, əmlak vergisi, bunları özümüz hesablayacağıq. Əsas vəsait çotunun qrupu, binalar, maşınlar və avadanlıqlar, ops üçün onlardan başqa, nəqliyyat vasitələri, işlək malqara,
Əsas vəsaitin digər növləri. Yazmaq və okey. Birini qeyd etdik. İkincisi nə idi? Kresloydu, düzdürmü? Yine istehsalçı. Zavod nömrəsi yoxumuzdur. Pasport nömrəsi də yoxumuzdur. Bunlar da yine ayın 7'si demişik. Əsas vəsaitin çotunun qrupu, digər növləri və ikisi də artıq mövcuddur. Sənədlərimizi bağlayaq. Bəli, artıq seçə bilərik. İş masasını qəbul edək birinci. Bunu hardan gətirəcəm? 113.1 Lima 3'də inventarlar, iş masası. Seçəcəm artıq. Nəyi seçirəm? Ambarı. Bizim ambarımız əsas ambar, bu lazım deyil. Neçəsini istismara verirəm miqdar olaraq? Məhsulun 5 dənə idi. Hamısını verəcəm. Məbləği, dəyəri nə qədər olacaq? Hesabatla, dövriyyə balans cədvəli. 113.1'dəki dəyəri açıram və mini hesablamamı aparıram. 911.97 manat bunun qalıq dəyəridir. 911 nöqtə nə qədər? 97 manat. Onu da böləcəm miqdarına. 182 manat 39 qəpik. Və rəqət əməliyyatım burada 182 manat 39 qəpik. Niyə mən bunu ümumilikdə silmədim ki? Mənə lazım idi birini hesablamaq. 911.97. 97. Birinci hazırdır. İkinci əməliyyatım. Təzədən bu əməliyyatları bir də yaza bilərəm. Və yaxud da ki, X verirəm, bu sətri silirəm. F9 verərək eyni sətri kopyalaya bilərəm. Böyük klaviaturalarda sadəcə F9 verməklə edə bilərsiniz. Burada dəyişəcəyim şeylər kreslodur. Burada dəyişəcəyim də kreslodur. Miqdar eyni olması lazım idi. Bəli, qiymət isə 501.58. 501.58. Ctrl Enter və yeniləmə. Artıq 113'də məni gözləyən hər hansı bir qalığım yoxdur. Belə deyək, kapitallaşma gözləyən bir əməliyyatım yoxdur. Onun əvəzində həmin əməliyyatlarım 111'in dəyər bölümündədir artıq. Və yoxladığım zaman buradan baxa bilirəm. İş masası, kreslo, inventarlarımın komple əsas vəsaitlərimin siyahısını çıxarda bilərəm. Buradan da əsas vəsaitlərin istismara verilməsi əməliyyatını başlada bilərsiniz.